İran və Rusiya Hələbdə qarşı-qarşıya gəlib. Türkiyə kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, İran dəstəkli Şiə Fatimiyun dəstəsi ilə Rus əskərləri arasında çıxan münaqişə nəticəsində ölən və yaralananların olduğu iddia edilir. Belə ki, Hələbin şərqində yerləşən kəndlərin birində milliyyətcə Əfqan olan Şiə polis dəstəsi bölgədəki düşərgələrin birində axtarış etmək istədiklərini, lakin Rus əskərlərinin buna etiraz etdiklərini gördükdə məsələni düşərgəyə basqın edərək həll edəcəklərini söyləyiblər. Rus əskərlərlə anlaşa bilməyən dəstə arasında silahlı qarşıdurma yaranıb və nəticədə bir Rus əskəri ölüb, ikisi yaralanıb. Qarşı tərəfdən isə 3 nəfər yaralanıb. Qeyd edək ki, bundan öncə də Rakkanın qərbində bölgəyə nəzarəti ələ keçirmək məqsədi ilə Rus əskərlərlə Əfqan kökənli polislər arasında qarşıdurmalar yaranıb. Əlavə olaraq bildirək ki, məsələ ilə bağlı İran və Rusiya tərəfi heç bir rəsmi məlumat verməyib.